Hədislərdə var bir dənə hədis deyim sizə. Elə ibadət elə ki, ən təbudallah ki, ənnəkə tərah. Elə ibadət elə ki, sanki Allahı görürsən mənəvi gözünlə. Belə ibadət elə, sanki onu görürsən. Bismillah, başladın. Allahu Akbar. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil Alemin. Sanki görürsün. Sanki de, hə? Allah deyir, işte birden bunu bacarmasın. Ve in lem tekun tera fe innehu yarak. Birden bunu bacarmasın. Heç olmasa bunu fikirləş ki, o məni görür. Heç olmasa bunu fikirləş de. Sen bunu denemek istemirsən. Heç olmasa belə namaz qıla bilmirsən ki, onu görürəm, bunu bildim, çətindir. Bu bir qıl ki, sanki sonuncu namazındır. Sonuncu namazı qılıram. Bax, elə bil ki, sənə fürsət veriblər ki, bir dənə namazı qıl, canı alırıq. Hərdən belə namaz qılmışsansa, Allah qəbul etsin. Qılmamışsansa, bugün bir dənə sənə belə namaz. Bu süpü inşallah belə qal. Bu süp mənim sonuncu süpümdür. Necə qılarsan o namazı? Bəli. Onu eləyə bilmirsən Allah deyir, bunu elə də, heç olmasın. Sən onu bunu bacar da. Onu bacarmasan bunu bacar. Allah bəhanələrimizin qabağını kəsib. Bəhanələrimizin qabağını kəsib. Allah bəhanələrlə bizi cənnətə aparmaq istər. O qədər rahat eləyib cənnətə getməyin yolunu. Çətin eləyib cəhənnəmə getməyin yolunu. Çox çətindir cəhənnəmə getməyə. Cəhənnəmə getmək çətindir. Şimdi nə qədər günah eləyəsən, eləyəsən, tövbə eləməyəsən, eləməyəsən, axırda gedib düşürsən cəhənnəmə. Cənnət belə bir dənə tövbə, əstəğfurullah, qəlb sındı, bir iki nədə məsələn, Allah məni bağışla, bir də eləməyəcəm, buyur, bismillah, getdin cənnət. Bu hasandır, o çətindir. Bir baxış var, o birisi çətindir, onunla işim yox, onun bir bax, başqa vaxt çıxış eləyə. Allah yol açıb bizi üçün. Yol açıb bizi üçün, əzizlər. Və bugün fürsətdir, fürsətdir ki, biz bu fürsətdən bəhrələnib Allahımıza qovuşaq, fürsətdir. Zaman ötdüyücə zaman əleyhimizə işləyir. Gedir ha ömrümüz. Elə ki, insan öldü, gəldi, çatdı qiyamət günü, nə qədər üzrxahlıq eləsək gecdir.